Bugün D18 Hərəkatı Müsavat Partiyasının mərkəzi qərargahında hərəkatın yaradılmasının 5-ci il dönümünü qeyd etdi. İlk öncə təşkilatçılar D18 Hərəkatının 5 ildə keçdiyi yol və fəaliyyətləri barədə hazırladıqları video çarxı təqdim etdilər. Yubiley tədbirində ictimai fəallar və siyasət adamları iştirak edirdi. Müsavat Partiyasının icra aparatının rəhbəri Gülağa Aslanlı, Müsavat Başqanının müavini Tofiq Yaqublu, Bastaninfo saytının baş redaktoru Mustafa Hacıbəyli, hüquq müdafiəçisi Samir Kazımlı, Nida Vətəndaş Hərəkatının üzvü Məsud Əskər, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin üzvü Şəmistan Həzi, siyasi məhbus Fuad Əhmədinin atası Zəfər Əhmədov iştirak edərək D18 hərəkatının ölkədə baş verən ictimai-siyasi proseslərə prinsipial mövqe bildirməsindən, siyasi məhbus ailələrini daim diqqətdə saxlamasından danışdılar. Bu yolda hərəkatın rəhbəri Ruslan İzzətliyə və hərəkat üzvlərinə uğurlar arzu etdiklərini bildirdilər. Toplantıda ictimai fəallar, siyasi partiya üzvləri və siyasi məhbus ailələrinin nümayəndələri iştirak etdi. Bugün Xəzər dənizində zəlzələ olub. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi xəbər verir ki, zəlzələ yerli vaxtla saat 11:05-02-də Xəzər dənizində qeydə alınıb. Zəlzələnin maqnitudası 3.1, dərinliyi isə 46 km olub. Zəlzələ hiss olunmayıb. Azərbaycan Mərkəzi Bankı Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi, o cümlədən Heydər Əliyevin anadan olmasının 95 illiyi münasibəti ilə yubileyi pul nişanları buraxacaq. Bunu Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov bugün keçirilən mətbuat konfransında bildirib. O qeyd edib ki, yubiley sikkələri yubiley mərasiminə qədər ölkəyə gətiriləcək. Azərbaycanda keçiriləcək prezident seçkilərini müşahidə edəcək Avropa Şurası Parlament Assambleyasının nümayəndələrinin ölkəmizə səfəri başlayıb. Bunu Monitoring Komitəsinin Azərbaycan üzrə həm məruzəçisi Stefan Şenek Twitter hesabında yazıb. 33 nəfərlik Avropa Şurası Parlament Assambleyası müşahidə missiyasına Rumıniyanı parlamentar Viorel Richard Badia da sədrliyi edib. Real Vətəndaş Hərəkatı öz qurultayını keçirib və partiyaya çevrilib. Bu haqda qurumun təmsilçisi Natiq Cəfərli məlumat yayıb. Aprelin 7-si və 8-ində gerçəkləşən, yəni 48 saat davam edən qurultayın birinci hissəsi onlayn keçirilib. Qurultay nizamnamədən irəli gələrək açıq səs vermə yolu ilə partiyanın 40 nəfərlik məclisini, idarə heyətini seçib. Partiya sədrliyinə isə alternativ olmayıb. Qurultay nümayəndələri açıq səs vermə ilə hazırda həbsdə olan Real Hərəkatının lideri İlqar Məmmədovu partiyanın sədri seçib.